Doğrudur. O zaman düşüren buradaki hisseye bak bura. Verip if not i'nin j'ye bölünmesinden alınan qalıq 2'ye belə deyək də 2'ye beraber yox. i'nin j'ye bölünmesinden alınan qalıq neçə eləyəcək? 4'ü 2'ye böləndə qalıq 0'dır. Düzdür. Daha doğrusu 2'ni 4'e böləndə qalıq neçədir? 2. Elə? İkini böldüm. Yok, i neçəydi? 4. J neçəydi? 2. Düzdür. Elə idi də səhv edəmirəmsə. İ-nin qiyməti 4'dür. J-nin qiyməti de 2'dir. Ki. Düzdür mü? 4'ü 2'ye böləndə qalıq neçə elədi? 0. Burada qabağında not olduğuna görə o neçə eləyir? 1. Hə? 1 de true deməkdir də. Doğrudursa nəyə çap edirik buradan? Burası. Çıxış Break. verin. Break çap olunur. Çıxışa gəlir. Gəlir düşür aşağı. J böyükdür. İ bölünsün J'den. Yox. Değil de. 2, 4 bölünsün 2'den büyük değil. Düzdür. Deməli print de çap olunmur. Bu da çap olunmur. Gəlir i'nin qiyməti, növbəti qiyməti olur nə? 5. Doğrudur. Hadi 5. Aha. İndi qayıdıram yenə. 5 100'den kiçikdir. Hə. Çıxıram aşağı. J 2'ye beraberdi bu hiç. J küçüktür beraberdi 5 bölünsün 2'den. Bu doğrudur. 5'i 2'ye bölende. Alınan qalıq eləyir 1. Not olduğuna göre bu olur ne? False. Elə değil mi? Elə deyib. Break icra olunmur. Gəlir bura. İcra olunur bu. J neçə olur burada? 3 artıq. Düzdür. 3 2 4 3 Geri qaydırıq. Bu dövrə qaydırıq ama. Bak bu dövrə. 3 küçük bərabərdir. 5 bölünsün 3'dən. İyimiz 5 idi. J'imiz de 3'dür. Düzdür. 3 küçük bərabərdir. 5 bölü 3'dən. Yox. Yok. Dövrdən çıxırıq. Gəlirik bura. J böyüktür. 3 bölü, 5 bölünsün 3'dən. Bəli böyüktür. İ'nin qiymətini çap edirik. İ'nin qiyməti neçə idi? 5. 5. İ'nin qiyməti növbəti aldı. Neçə olur? 6. Tam aydın mı o ne dediğim? Bu qaydayla gelir. 2, 3, 5. Şimdi 6'nı çap edemeyecek. Sonra yine növbəti dəfə 7'ni çap edəcək. Bunlar neyin algoritmasıdır? Sadedetler. Bəli, sadədir. Başa düşüldü. Ben şimdi bir defa da bakarım yine de. Bir de başa düştüm de. İki de bakalım. Ben 191 mende değil. Neyse Emre? Ben de 232'de burada 190'da 132. 180'de. Gece sen Merve nasıl yazdı? Buradan bakalım. 194, 191, 189 diyebilir. Bakalım. Bir de Merve'nin sağlığı yoktu. Şimdi 189'a bakalım. Məlimə bak. Burada birinci buradaki dövrlərin sayını tapmaq lazımdır. Neçə dənə dövr var? Yani burada üç ölçülü masiv Bəli. Üç ölçülü massiv. Üç Bunu kat tam. dövrdür. İç içe dövrdür. Biz bunu mürəkkəb dövr sayırıq da düzdür. Bəli. Məktub. Şəklinə bölmüşdüz siz. İç-içə düzbucaqlı kimi çəkmişdiniz. Bəli. Mürəkkəb dövrdür, bəli. Bunlar sayılar hansı bir-birinə vurucu idi? İlərin qiymətlərini sayın. Ha, indi burada məsələn dövrlərin sayı neçədən olacaq? 2, 4, 2, 6, 4, 8, 6, 8, 10, 12, 10, 14, 14, 7, 2 dənə. 16. 8 dənə. 16'ını götürə bilmirik. Yok, 16'ını götürmürük Ha, ya. üzr istəyirəm, deyiniz funksiyasıdır. Ağlım getdi alqoritmə. Aha, burada 3'ten 7'ye kadar 3, 4 yani tane. 6'ya kadar 4.
Burada da Bu da sıfır. 9'a kadar 9 tane. 0'dan Dokuz. 9'a kadar 9 tane. Hamsın birbirine vurulur. Sonra bunları birbirine vuracağız. Bu sayı kadar oladı. Aydın. 180 9 idi de bana. 191. 191. Burada ne var? A 1, B beraber de 5 olarsa program fragmenti icra olunduğunda alınan neticeni tapın. Bu 1. Bu da 5. A'mız 1'di, B'miz. A ise yerine B'miz neçe eləyir? 6. Düzdür. Altı. Burada da A beraberdir. A'nın üstüne ileri gəlirik her defasında. Düz değil mi? A'mız neçe idi? 1. 1. Üstüne gelir. İ'nin növbəti qiyməti neçədir? 1. Üstüne gelsin. Növbəti qiymət neçədir? 2. Üstüne gelsin. 3. Düz değil mi? Üstüne gelsin. 4. Üstüne gelsin. 5. Şu, bunlar da topluyoruz ve salam. Tak. 2, İndi başa 4, düşmem. 7, İhtiyacı yoktu 16. başa düşmem. Tamam. Bir de benim 183. sual. Şifahide baş açabilmedim bundan. 193. Yani, yani cevabı bakıp diyebilirdim de sadece başa düşmem. Ha, bunu diyor size ya. 183 benim. Ha, 183. 80. 93 başa düştüm ona göre. Ha, bak bu. Range 0. Yani hiçbir element de yoktu. Düzdü. Sıfır sayıda element. Sayı bildirir de range. Düz değil. Ben Liste nedir? rengim hemşe interval kimi fikirleşem. Onun göre bunu başa düşmedim ki. Bu ne demek istiyor? Yok var. İnterval kimi de başa düşebilirsiniz. Sıfırdan sıfıra kadar ne element var? Sıfır. Sıfır tane. Element yoktu demek de. Yoktur. Ve olmayan elementlerden ne direkt? List. Siyahı. Demek cevap olacak Y variantta. Aydın oldu Aynen. ben. Teşekkür ederim. Yüz otuz iki. Benim 231'den evvel bende 194 var. Bakalım. Bir siz bakalım. Evet. 194. Ben. Tamam. Burada ha. Tak. Ha, bu öyle çetin bir şey değil. Bak. K boş sətir verib. String boşluk. Yani bu C. çatırda ki, çatır tipli verilende, yani anı necə götürür? Orada simvolların sayını götürəcəm. Ha. Yok. Sim olan sayın yok. Bak. Öyle bir ki J'nin kıymetleri burada nedir? Rövşende ha. Rövşende. Yazdın? Bak. J'nin kıymetleri olacak birinci R, sonra O, sonra V, sonra S, sonra H, sonra E, sonra N. Siyahı düzeldir benim bu. Yok yok yok. Yo. Siyah düzeltme. Neyse ne bak. Bunu bildik mi? B'de nedir? Alışov. Alışov. Bak şimdi dikkatle bakırız. Burada nedir? J'nin her bir kıymetine İ'nin bütün kıymetlere uygun gelir. De ile bir R'ya A Ha. uygundu. L, I, Ş, O bu ha. Ve Evet. her defasında dövre edirik. Şimdi bize neyi soruşur? K beraber de K üstüne gelir İ'di. İ'nin kıymetleri ne de A. Ele bir bak bir defa alış ol. J'nin R kıymetinde bir defa alış olun hamısını toplayacak. A üstüne gelir, L üstüne gelir, I üstüne gelir, Ş üstüne gelir, O üstüne gelir bu. Sonra
J'nin O qiymətində bir dəfə də toplayacaq bunu hamısını. Sonra V qiymətində bir dəfə də toplayacaq. Başa düşüldü. Neçə dəfə toplayacaq bunu? 6 da bir 7. Rövşət sözündəki simvolların sayı qədər alışveriş sözün neyinəcək? Toplayacaq. Yəni 7 dəfə 6-nı neyinəcək o? Toplayacaq. Başa düşüldü. 42 olur cevap. 7, Bence. 6, 42. Bir de ben bir şey soracağım. Bu forların ikisi alt alta olsaydı bes neyinecekti? Mesela ikinci for birinci fora dahildi. Onun için de biz böyle götürdük. Nece? Forlar ikisi de aynı seviyede dayansaydı nece götürecekti? Allah. Forlar aynı, ikisi de aynı seviyede gösterseydi sehpa alınacaktı. Bəli. Aydın. Sonra? 232'di bende. Sosopsi. Cevap düzgün gelmiyor. Halledeceğim cevap düzgün gelmiyor. Sözopski. Bakın. Def F verib. M beraber de 100. S beraber de 0. 106'dan büyüktür. Bəli büyüktür. Çürük bura. Şimdi burada M bir de S aktarırıq. Da düz değil. Bir de S aktarırıq. İndi diqqətlə baxaq. M-in qiyməti 100-dən 19-un çıxdım neçələdir? 81. 81. 81 olanda o is olur onun S adı. bərabərdir S üstə yərinsin. M vuraq 2-ni nəyə? Ona tam bölünməz. Ona bölünməsindən alınan tam hissə. Düzdür? 162'ni böldük 10'a elədi 16. 16 bəli. Yazırıq bura 16. Sonra 81 böyükdür mü Geri 6? qayıdıraq. 81 altdan böyükdür, hə. 62. 81-dən 19-un çıxdığım elə neçə? 60. 62. Ki 2. 62-ni 2-yə vurub 10-a böldüm, tam hissəsini tapdım. Elə neçə? Elədi 124 böldün 10'a. Elədi 12. 12. 16 ilə də 12-ni topladım, 12. 28. 28. Aha sonra. Sonra 62 ilə də 19-un çıxdım. Elə neçə? 43. 43. 43'ü vurdum 2'ye. 10'a bölünmesinden alınan tam 86. hissini tattım. Aha. Neçe dedi? 86'da böldük ona elədi 8. 28'in de Aha. 8. 28'in üstüne 36. geldim 8. Elir neçe? 36. 36. Sonra 40. 43'ten de çıkıram 19'un. Neçe dedi? 24. 24. 24'ü vurdum 2'ye 48. 48'i böldüm ona 4. 36 ile de 4. 40. 40. Cevabı 40 almışam. Orada ise Aha. Sonra sonra 24'den 24. kurtarma da 24 alttan Yani büyüktü ha 24 düşür aşağı. altta Bu elədi bir. eledi 5. Burada da 5'i 2'ye vuran da 10. Onun öne bölünmesinden alınan tam hisse 1. 40'ın üstüne 1 gelende 41. Ha, ben 5'i Sonucunu savurmuşum. gözden kaçırmışız bir tane ona göre cevap Ha, olarak var yani. aynen. Bir onu kaçırtmışım gözümden. Sonra. Sonra ben bu kitaptan yok. Ben istedim ki bu olimpiyada sualından iki tanesini. Sualım oradan. Ne yazmış diye birini. 204, 225. Yazıp Yani ben görebilirim 204. ona göre. Yani 204, 225 yazıp. Dört. Beş yüz. Gene yüzü haramdı. Burada
İn qiymətləri 0-dan 9-a qədər gedir. 9 dəfə dövr var. Amma bu hissəyə diqqət eləsək, bu hissə i-dən asılı deyil. İni şərti yoxlayıram. Yəni hər dəfəsində eyni şey baş verəcək. Baxıram bura şərtə. Kitab sözü dəftər sözündən böyükdürmü? Bu zaman ilk hərflərinə baxıram. Bax, bunda K-dır. Bunda D-dir. K hərfi əlifbada D Ben hərfindən sonra böldüm. gəldiyinə görə kitab hərfi, dəftər sözü hərfi, kitab sözü dəftər sözündən nədir? Böldüm. Böyükdür. Böyüdüsə onda 9 dəfə bu yerinə yetiriləcək də. Yəni S-in üstünə gələcəm. Bir gələcəm. 9 dəfə təkrarlanacaq bu. Çünki rangeda nə verib? 9. Deməli ümumi cavab neçə eləyəcək? Ben bunu bir 9. sinirde başa düşmüştüm. Birden 9'a kimi adetleri toplamıştım. Hə, yox. Bir de mənim 217 var. Onu belə deyim de, şifahi bilmək olar nedir ama istifadə eləməmişəm deyə. O nə yaradı? Yani biz ondan istifadə eləmişik. 217-ci sual. 217 ufak. Kız 18 de ona aittir. Ha, bu keyword list açar sözlerdi. Python açar sözleri. Ha, yazıram import. İşçi sözleri gelir de orada. Aha, bəli. Aha, biz Bunu nəyisə neyledi yazdım, ki? baxaq. Ha, W ilə yazmalı idim bunu. Bana yazdım. Mənasını Bu belə də. mənim. Bəli. Mənasını izah eləyir. Yok yok. De açar sözler var ya bak. Ne kadar açar sözümüz varsa onları gösterir bize. Siyahı şeklinde çıxardır ekrana ki bu açar sözler var Python'da. Bəli, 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 bəli. Ha, aydın oldu. Şimdi bir de bunun siyah şeklinde ise demeli bunun siyahının uzunluğunu tapmak olar da. Aydındır. O anda tapanda belə. Burada o növbəti sualda o da. 36 tane açar sözümüz var. Ne bu açısından istifade edirik değil mi biz onsuz Sonra ben 219'da bir de is instance sözü var. Is instance. 219 instance ha. Instance bilsin neyini yiyir. Verilen kıymetin verilen tipte olup olmadığını yokluyor. Aydındır. Böyle iyi verili bir orta iyi değişeni. Integer tipinde olsa cevabı true çıxardır. Olmasa false tipinde false çıxardır cevap. Başa düşüldü necə? Bana mesela tutaq ki yazar onu da Python'da. Tutaq ki yazıram is instance. Tak yazıram 5. Yazıram string. Cevabı ne çıkarmalıdır? False. Çünkü 5 nedir? Ədəddir. Ama indi mesela ki ben yazsaydım bunu belə. Bu şekilde. Cevabı ne çıkarmalıydı? True. Başa düşüldü mü? Sonra.
Dede, sual. olimpiyada sualını vermek istedim. Yani onu açsaydık bak Gel güzel. bak hatta bütün mənimlerde şey yoksa sual yoksa Gel olar eğer mı? yazmışsın. Aydemir sizde de yoktu sual. Salam Rövşen Bəli, mən bunları keçməmişəm, ona görə dəqiq deyə bilmirəm. Yo bilirəm, əvvəldə var. Sizə verdiyim sizə Yo de. yo, əvvəl onları hamısı eləmişəm. Sualım yoxdur verdiyinizdə. Ha. Sizinlə indi vaxt edib bir dənə qoşulacağım. Qalan hissəsini seçməyə. İnşallah. Könül mənə attı proqram. Qəbul elədik onu yenə. Ben keçen de ben link paylaşmıştı size. Print, input, mənimsətmə. Python'ın əvvəli. Aha. Demişdiniz ki, ondan sonra orada dediniz ki, müqayisəni sonra göstereceğim. Bəli, Sonra bəli. yani sonra keçmişsiniz həmin mövzuna. Ona Yo, da yo, paylaşmıştı. Məlimə neydi şimdi bir şey ora kadar ne? Demek ki keçmişti size paylaşardı. Ona da bakardı bir defa da. Orada biraz izahat genişti. O var. Müəllimə ilə qoşulacağım da, xəbər edərəm həmin günü qoşularsınız. Allah yaxşı olardı. Mən tək mən çıxmışdım, yoxsa sizdə atmışdı, ona görə mən də çıxartmışdım. Mesaj yazan Yo yo vaxtdan geçmiş. heç kim atmayır. Mən çıxmışam. Ben 209, 219'da bu söz soracaktım. Hansı? İnstansı yazdım. Ha, mən elə bilirəm ki, sual vermişsiniz buradası, danışa-danışa gedim. Bax, belə bir şey deyim də, bax, is instance nəyini? Burada yazdığımız ifadənin qiyməti. Burada yazılan tipdə isə cavabı true çıxardır. Bax, üçün, dırnağın içində 5, 1, 2, hansı tipdədir? String. Onda cavabı true çıxardır. Əks halda false. Belə deyim, bir növ yoxlayır görüm tipini düz verib yoxsa səhv verib. Yəni getdim. Sonra neçə? Siz beni eşitebilirsiniz. İndi eşitirəm, hə. Gəlmirdi səsin. Ha, soruşuram ki, yani tipini yoxlayır da tipinin Bəli, bəli, verilmediğini tipi yoxlayır. yoxlayır. Ha, Bəli. aydındır. Məqsəd tipi yoxlamaqdır. Rövşən müəllim, onda tipi yoxlayan başka operatör de var da, ha, Tayyip. O type var idi. O birbaşa tipin özünü göstərirdi. Bu verilən elementin Dəyişən həmin tipi. tipdən olub olmadığını yoxlayır. Görüşəməm, sertifikasiyada bunlar düşəcək. Bizdə sertifikasiya belədir ki, yəni orta məktəb dərsliyində nə var, o da düşür də. Bunlar yoxdur orta məktəbdə, kitabda, dərslikdə. Düşə bilər, yəni belə. Valla məktəbdəki kimi düşmür. Yəni bunlar yoxdur da məktəbdə, məktəb dərsliyində. Ha. Məktəb dərsində olmayan çox şey var. Hansı ki düşür. Məsələn, abituriyentlərdə ümumiyyətlə azdır. Məsələn, orada continue break yoxdur. İndi belə çıxır ki, qəbulda continue break düşməyəcək. Düşəcək. Amma dim ya vermir bu operatoru. Dimdə o operatorlar yoxdur.
Yoxdur ama düşürdü. Yani olacak. Ben de Nadem Elmeye yazdım. O da yazdı ki dimde ne var o düşür. Olmayan düşmeyecek. Belə Kim çok dedi? olmalı. Nadem Elmede bu dimi yazan kitap yazan müəllif Onlar yoktu. özlerini reklam edirlər de. Başka neri ki? Ve mesela aksesle normallaştırma formaları var. 11. sinifin dersliğinde var. Ama dibe o haqda heç nə yazmayıblar. Mən onda yazdım, onda dedi mənə. Aslında sert düşünceli o. Yani deyim öz kitabını esas götürmür. Orta mektep kitabını esas götürür. Ne orta mektep kitabında varsa da salam o şeydir. Orta məktəb kitabı. Programda adı varsa bak. Programda mövzunun adı varsa ve həmin mövzuya aid orta mektep kitabında ne varsa her şey sala bilərlər. Məsələn bak. Python'da sayı vermeyiblər demin kitabında. Məsələn, hansıydı funksiyalardan deyim də sizə sətri siyahıya çevirən funksiya. Ama Spring. model test veriblər, şeydə verib, modelin içində veriblər onu. Elə Braille-dən də istifadə ediblər şeydə. Model testin içində. Ama Demin özünün dildə verdiyi modeldə. Çox lazımsız, mənasız bir kitab yazdılar ya, o deyim üçün. karanlık şeyler çoktu. Bilmek olmur dəqiq nə düşür. Orta Testi yok. məktəb dərs, baxın, mən sizə deyim də, orta məktəb dərsliklərində nə ki var, hər şey çətin. Yəni, önəmli olan odur, orta məktəb dərsliyi. Çok sağ olun Şenol. Sağ olun. Çünki mən soruşdum onu, demin özündə soruşmuşam. Dedilər ki, önəmli olan Dimin kitabında ya da hansı da başqa tez kursun kitabında nəyindəsə nə göstərilməsi deyil. Proqramda mövzunun adı olsun və həmin mövzu orta məktəbdə necə verilibsə o cür də salacaqlar. Məsələn, sabah sən orta məktəb kitabında bir cür, dimin kitabında başqa cür verilibsə, əsas götürüləcək orta məktəb kitabı, dimin kitabı yox. Çünki hamının oxuduğu kitab odur. Orta məktəb dərsliyi. Ümumiyyətlə, Evet. bütün fənlərdə belədir bu, istisnasız. Onda əsas üstünlüyü kitaba verək də biz. Bəli, mütləq. Yəni, Biz orada nə varsa qaydalar olar. Və orta məktəb dərsliyinə ən yaxın olan kitab şeyindir, güvənin kitabıdır. Qəşən yazıb o kitabı. Bax, Bence siz de onun PDF'ini atacaksınız grupa. atmamışam. Hayır Yaxşı. İndi dərsdən sonra atarım. mı? 225 baha bilər. 225'te bak, biz sizin mesela ne deyir? Reverse false verir. Reverse tersine çağırır. Tersine çevirir. False olan da ama tersine çevirmir. Elə düzüne yazır. Sort da çeşitlemektir. Küçükten büyüğe doğru yazır. Olacak bu necə? 1, 6, 7, 11, 18, 23, 72 düzdür. Ve bu program maksimumu tapmaq için istifadə olunur. Bak bu ümumilikte program. En büyük element. En büyük Aydın elementimiz oldu. Başa düştüm ben. Reverse and false'u başa düşmemiştim. Yani sintaksini anlamamıştım. Bir de ben burada en iyiyle olan biri var. Qeyd eləmişim. Diyorum hansıydı ben. En iyiyle. verili bu. Bu. Eninən oldu. İşte, kitapta tapa bilmem. Ha, siz taptınız. Nömrəsi neçə deyil? 21 deyil. Mən de... 20-21. Ha, ben o fonksiyonu da başa düşmemiştim. Bak. Eninən olan fərqi nədir? Olda siyahının bütün elementləri Bütün demedi. true qiymətə almalıdır ki, nəticə true olsun. Bir dakika. Bilmiyorum. Eyni də verilənlərdən biri turulsa nəticə turulur. Bir dakika. Demek ki bu neye oxşuyor? Məntiqi əməllərdə and və or oxşuyor. Bəli. Bir dakika 230. karıştırdım. Ol demek ki hamısı doğru olmalıdır ki nəticə doğru olsun. Eni deyir Aha. ki bir dənə doğru olmalıdır ki nəticə doğru olsun.
Bəli. Onda bir daha 21'i izah edə bilərsiniz mi? Mən məsələ olaraq başa düşüm bunu. Ya 20'ni. 20'ni izah edin, 21'i özü başa düşürəm. Neçə başladım? 20-20. 20'de de oldu da. Yani Bildim, mən turdu. Yani bak sadəcə məsələni başa K6'dı. düşmədim. Bak K6'dı. Sıfırdan farklı bütün ədədlər true qiymət alır. Yadda kalır mı bu? Sıfırdan farklı bütün ədədlər true'dur. Bir tane sıfır istisnadır. False'dur. Aydın da. Yani. Aha. İndi. Deməli bu true'dur. K3'e beraberdir. Bu nedir? Olsun. False. Düz. Ha, bir dakika. Ha. Ve salonda verilenlerden biri nedir? False. Verilenlerden biri Demek false olan burası kimi oldu neye sıfırdır. çevrilir o? False. Hiç o birilere bakmaya ihtiyacı yoktu ki. Ben Siyahının elementlerden onda biri bu anda true ve false alır da hem benim yani sıfır ve bir bəli, alır. başka bəli, başka kıymet almış. Aydın abi, teşekkür ederim. 230'a bakalım eğer kimse soruyor. 230. 230 ve bakalım burada da neyse düzgün olmuş cevap. Bu bizi bir dakikaya atacak bayrağı. Ha, bu bayağıkinden de bu sual. Ha, babaya ki sağlıymış. Bu ikinci Evet. yıl böyle onu verirler. Eğer sual yoksa bakalım da o birisine. O birisinde iki sualım var. Alimperiz. Olimpiyadası.